Mən istərdim ki, Elnur, bir punkt-punkt başlayaq. İzləyicilərdən gələn şərhlərə də mən baxacağım, əziz dostlar. Siz paylaşın və hər yerdə şərh yaza bilərsiniz. Mən punkt-punkt Leyla Yunusun və digərlərinin, bax Elnur da xatırlatdı, Zərdüşt Əlizadə və digərlərinin dediklərinə cavab verməyə çalışacağıq. Əvvəlcə ondan başlayaq ki, Elnur, bu tənqidçilərin bir klassifikasiya eləsək, hökumət tərəf aydındır. Bəri tərəfdənsə qrup kimlərdir? Azərbaycan Xalq Cəbhəsinin yaranışı vaxtı partiya daxili müxalifət. Yəni orada bir nüfuz mübarizəsi gedib, xüsusən mən bunu gənclər üçün xatırladıram. Və o mübarizədə Zərdüşt Əlizadə, Leyla Yunus, Əlikram Hümbətov, Rəhim Qaziyev və bir çox başqaları, indi onlar ortada olmadığına görə mən onların adını xatırlatmıram. Onlar əks cəbhədə olub və Xalq Cəbhəsi içərisində nüfuz qazana bilməyiblər. Əbülfəz Elçibəy partiya daxili məsələlərdə öz avtoritetini bərqərar edib və çoxluq onun liderliyini qəbul edib. Bu insanlar partiya daxili mübarizədə uduzub və çox dəhşətli bir haldır ki, prosesin üzərindən 30 il keçib. Bu adamlar hələ də o partiya daxili intriqadan aldıqları travmanı unuda bilməyiblər. Hələ də Zərdüşt Əlizadəni də siz danışdırırsınız. Rəhim Qaziyevi də, Leyla xanımı da, başqalarında gedirlər 89-cu ilə, 90-cı ilə. Yəni oradan aralana bilmirlər. Mən bir dəfə zarafata dedim ki, bu adamlara Afrikadakı, nə bilim, mamutlardan, məhv olan mamutlardan sual versən də gətirib çıxardacaqlar 92-93-cü ilə. Yəni bunu yeni, xüsusən yeni gənclər nəzərə almalı ki, bu insanlar Xalq Cəbhəsinin ilk yaranış vaxtı partiya daxilində uduzmuş insanlardır və çox təəssüf ki, bu cür insanlar, düşüncəsi yerində olan insanlar o məsələdən qopa bilmirlər. Qərəzlidirlər, çox qərəzlidirlər və qərəz nədə görkür? Mən indi bu onları Elnurla birgə açıqlamağa çalışacağım. Yəni birinci məsələni bildik ki, bu klassifikasiyadan olan adamların, yəni meydanda olan adamların çoxunun Əbülfəz bəylə şəxsi problemləri var. Yəni o baxımdan ki, Əbülfəz bəy onları təbii ki, nə döyüb, nə söyüb, nə aşağılayıb. Əbülfəz bəyin bugün şükür Allaha şəxsən tanıyan tələbə yoldaşları var, hərəkət yoldaşları var, partiya yoldaşları var. Hər şey bir tərəfə, biz Əbülfəz bəyin bir şəxsiyyət olaraq, siyasətdən kənar şəxsiyyət olaraq necə mədəni insanlarla xoş rəftar olduğunu hər kəs deyir, hətta düşmənlər də deyə bilir. Yəni belə bir insanın Leyla xanıma hansısa bir şəxsi planda pislik eləməsi, Rəhəm Qaziyeva və yaxud da Ələkərəm Hümbətova mümkün deyil. Sadəcə bu ideoloji bir məsələ olub və bunlar məğlub olublar və onun da acısını bu günləri çox təəssüf ki, qərəzli şəkildə bəyan edirlər. Buyurun, Ernur. Leyla xanım da, Zərdüşt bəy də, Rəhim bəy də, Etibar bəy də, Nemət bəy də, bunların hamısını demək Elçi bəyə münasibətini və ümumiyyətlə indiki vəziyyətdə bizim onlara cavablarımız və onların fikirlərini qiymətləndirməyimiz daha yaxşı olar ki, biz bunu dövrləşdirək. Məsələn, Leyla xanım, Zərdüşt bəy 90-cı ilin əvvəllərində, 90-cı illərdəki onların mövqeləri siyasətçi mövqeləri idi. Leyla xanımın indiki mövqeyi hüquq müdafiəçisi mövqeyi idi. Yəni bizim Leyla xanımın hüquq müdafiəçisi kimi fəaliyyətindən işimiz yoxdur, təqdir edirik. O bizim maraqlarımıza uyğundur və bununla bağlı fikirlər, demək, əks fikirlər ola bilməz. Amma biz cəsarətlə Leyla xanımın, Zərdüşt bəyin, Rəhim bəyin, Nemət bəyin, digərlərinin hamısının 90-cı illərdəki siyasətçi fəaliyyətini açıq şəkildə, cəsarətli şəkildə tənqid eləməliyik. Bu dövrləşdirməni, bunu onların özləri də bu verilişə baxırlarsa, bilsinlər ki, bu yeni nəsil, hal-hazırda Leyla xanımla bir cəbhədə olanlar onun 90-cı illərdəki fəaliyyəti və fikirlərinə tənqidi münasibət göstərir. Bunu qoyaq bir kənara, ondan əvvəl siz deyirsiniz ki, bu adamlar Əbülfəz Elçi bəylə rəqib olublar, Elçi bəyə məğlub olduqlarına görə bir qısqanclıq var, o dövrün bir qısqanclığını hələ də yaşayırlar, kompleksdən xilas ola bilmirlər. Amma əslində o tarixi, bu barədə kitablar da var, sənədlər də var, qəzet məqalələr də var, bəzilərini mən saxlayırdım hələ. Baxsaq görərik ki, əslində bu adamların Elçi bəylə birbaşa konfrontasiyaları olmuyordu.
Bax, baxsaq bir dəqiqə, siz bir də o dövrün, xüsusən 90-cı ilin yanvar ayında o Elmlər Akademiyasında Xalq Cəbhəsinin konfransı ərəfəsində o dövrə qədər olan mərhələyə baxsaq görərik ki, əslində Elçi bəy heç bir qrupla konfliktdə olmayıbdı. Elçi bəy əslində birləşdirici bir rol oynayıbdı. Bir tərəfdə Leyla xanım, Zərdüş bəy, Əli Kərəm Hümbətov, Hikmət bəy, İsa bəy, bunlar şərti olaraq liberallar adlanan bir qrup olub. Digər bir tərəfdə Neymət bəy, Rəhim Qaziyev, Etibar Məmmədov olan mühafizəkar bir qrup olubdur. Və çox maraqlıdır ki, bu qruplar bir-birlərinə qarşı kəskin mövqelərdə olublar, konfrontasiyada olublar və bu qruplar da hər dəfə bir-birinə mübarizədə Elçi bəyi öz tərəfinə çəkmək istəyib. Və ondan sonra bu qrupların arasında da ziddiyyət yaranıbdır. Və Leyla xanım, Zərdüş bəy, Əli Kərəm Hümbətov sonradan yollarını Hikmət bəylə, İsa bəylə də ayırıblar. Çünki Hikmət bəy, İsa bəy o vaxtı Xalq Cəbhəsində Əbülfəz Elçi bəyə sona dək sadiq olublar. Onun oturtduğu barışdırıcı, uzlaşdırıcı mövqeyə dəstək veriblər və onlar da daxilən bir-birindən ayrılıblar. Eyni zamanda bu əks qrupda da baş verib. Neymət Pənahlı, Etibar Məmmədov, Rəhim Qaziyevdən onları ittiham eləyib, onları daha az radikal olmaqda ittiham eləyib, onlardan da ayrılıblar. Və bu qrupların, və çox maraqlıdır ki, demək, həmin dövrdə bu liberal qrup, mühafizəkar qrupu radikallıqda, KGB-yə işləməkdə, bu radikal hərəkətlərlə bu hərəkatı beşiyində boğdurmaqda günahlandırıblar. Eyni zamanda mühafizəkar qrupda bu liberal qrupu dişsizlikdə, prinsipsizlikdə günahlandırıb, KGB-yə işləməkdə günahlandırıblar. Və çox maraqlıdır ki, sonradan bunların hamısı Elçi bəyə qarşı birləşiblər. 93-cü ildə Elçi bəyə qarşı bu qüvvələrin hamısı ortaq mövqədə olublar. Və Elçi bəyə münasibətdə bunların hər ikisi, məsələn, Etibar bəyə, bu yaxın dünən bu günlərdə Əvəz bəyə müsahibəsində Elçi bəyin arasında olan narazılıqlarının səbəbi kimi radikal qrupa qarşı Elçi bəyin kəskin mövqədə olmadığını göstərir. Və ona görə Elçi bəylə münasibətlərinin korlanıb, ona görə onunla yollarını ayırıb. Eləcə də bu qrup, Elçi bəy bu mühafizəkar qrupu himayə etməkdə, onların provokasiyalarına uymaqda günahlandırırlar və 93-cü ildə Elçi bəyin hakimiyyətinin devrilməsində çox maraqlıdır ki, bu bir-birlərinə qarşı kəskin mövqədə olan, bir-birini agent adlandıran qruplaşmalar Elçi bəyin hakimiyyətinin yıxılmasında müttəfiq oldular, birləşdilər və Heydər Əliyevin hakimiyyətə gətirilməsinə dəstək verdilər hamısı. Elnur, çox maraqlıdır. Çox təəssüflü və çox maraqlıdır ki, bu qrupların hamısı. Məncə... Bu qrupların hamısı bu günləri çox təəssüf ki, çox maraqlıdır, həm də bunun psixologiyasını, bunun dərk eləməkdə bir ehtiyac var ki, necə olur ki, bu adamlar birləşib Heydər Əliyevi hakimiyyətə gətiriblər və bu günləri bunların hamısı bu özlərinin vaxtı ilə fəaliyyətin nəticəsində Heydər Əliyevin hakimiyyəti götürməsini Elçi bəyin boyunda yıxırlar. Elnur, məncə biz biraz keçmişə gedək. Biz ən azı izah eləməyə çalışdıq. Daha doğrusu arayış verdik ki, bu insanların partiya daxilində Əbülfəz bəyinlə bir problemi olub. Bu travma bütün onların davranışlarında hiss olunur. Amma indi gələk onların dediklərinə ki, nə dərəcədə əsaslı deyil.